کلا با افراد دا معمولا بز اینایتی و گوسالاتن پرهز ورروخ Bəli. و قوی نتفر بلدرنه یاخت اولا Yaxşıdır. بلر به خصوص دیگر بر بره olsun یعنی 6 Bəli, aylık quzu. بر قوزو olsun çok بلدرن yok bazı perendeler Bəli, nötr quşlar. quşlar Bəli. Sen tuzda kebap da bilirlerine yaxtı de. Elbette tuzda kebap için de hala İran'da da olur. Dərbağı tuzda kebap da ayrı da Bəli, toyuqdur. Onu biz toxdu. onu ben. Ben xoğda tuzda kebap bilirlerine çok faydalı de. Gücə və beçə əti olsun, lap Bəli. cavan. Demort balıq əti bilirlerine da perhizi yox de. Elə bilirler istifadə edilir. Ta balıq ətin kebabı halette istifadə edilsin. Bəli, qızartmasınlar. Bəli, qızartmasınlar. Kebabı halette istifadə edilirlerine çok yaxtıdır ki bu şekilde istifadə edilsinler. Toyuq ətinin heç məni yoxdur. Bəd, şotor morq əti, bəli, dəvə quşu əti. Bəli, o elə bir çox xasiyyətli bir bəli, çox yaxtıdır. Əlbəttə bulan bərzisin biz mizazla, bu istedim bəli, ahirdə ərz edəyəm. Çünki bu xəstəlikda siz bir sözcədə xalq tibabət, tibbi sünnəti mizazla dərman elər. Bu da çox mühümdür. Şu adam ki, qərəciyər yağlanıbdır. Düzdür, məsələn, biz həds vururuq ki, çox hansı mizaclarda bu ittifak düşsün. Bəli, xoq, kullan cəh biz mizacı qəşəb biləyək və mizacından dərman eləyək. Yəni, bunlar ki, deyiruq, kulludurlar. Bəli, bunlar. Bunlar elə biz hatta deyiruq ki, hamı istifadə eləsə yaxsız. Bunların hansısa olsa, elə bu fərddə yaxsız olacaq. Bəli, biz əgər o həkim ki, dərman eləyir, müalicə eləyir bu qərəciyən yağlanmağın və əlbəttə ayrı xəstəliklərdə elə bu cürdür. Qəşək mizacı tanıya bilə. Bəli. O mərzin, o xoşun, xəstənin ki, müraciə eləyib, onun mizacını qəşək təşxis verə bilə. Və onu yaxçı qeytərə öz əsli mizacına, Bəli. Yəni o suyu mizacı rəf eləyə bilə. Bəli. Çoxlu müşkülləri aradan gedər. Bu da o cürdür. Mənzul çox zatlar onunla bağlı, həm ona bilinəcəkdir. Bəli. Bu amma ümumiyyətlə elə bilirəm ki, yağ daha çox bu xəstəlik üçün daha zərərlidir, elə deyil. Baxın, üçün yağların üstündə indi çox məsail vardır və xoq, bir müddət bundan qabağacan heyvani yağlar əzəzəli tibbi modern çox ziri suali idi. Yəni, kamilən də olurdu ki, əslən istifadə olunmasın. Mən də elə bu məsələyə doğmaq istəyirdim. Vəli, indi bir miqdar bu məsələ tərdid yeri olubdur. Bir barışıq halı olubdur elə bir heyvani yağlarla. Bəli. Və mən görürəm ki, çoxları istifadə edirlər və yaxşı da nəticələr alırlar. Nəticə alır. Yəni, bir miqdar çoxlu, vəsi və qüstərdə təhqiqat istəyir. Ta bunu yaxşı tər əz bu ki, vardır, bilindirsin ki, Bəli. Vaqən nə həddə bunların zərəri var, nə həddə faydaları vardır. Nəzərə gəlir ki, bəzi faydaları var ki, o bizə yağlarda, bitki yağlarında yoxdur. Əlbəttə bu da cəhd nəzərdə alaq ki, bu bizi yağlarda ki, istifadə olunur, qahən üstün standartlardan aşağı olur. Bir miqdar məsələdə o icad edir. Bir daha da nöqtə, valla bu sözlərin arasında ərz edeyim. Dəm orada bu maye yağlardır ki, valla İranda da çox tər indi yağlar. Xop, və çox da təbliğ olun ki, onların istifadə olsun. Bəxsus adamlar ki, tərbləyə yuxarı, triglisit, xolesterollar yuxarıdır. Vaqiyyət budur ki, maye yağlarına həm cəhəzədə keyfiyyət rəxərə məsullar yetişərlər. O bəli, dənə bəhsidir. Onunla mənim işim yoxdur. Mən o orada sahib nəzərə dəyirəm. Vəli nəzərə gəlir ki, o xəstələr ki, biz görürük, mərzlər ki, biz görürük. Nəzərə gəlir ki, çox əfradda qəbizliq icad edir, yubusət icad edir. Buna təvəccüh eləmanın ki, qəbizliq özü çoxlu xəstəliklərin mənşəidir. Özü amil olur ki, biz kamil məvaddi səmmi dəf olmasın bədəndən. Nəzərə gəlir ki, zərəri faydasından çox olur. Əlbəttə ki, nə bunlar hamısı cahib bərrəsisi var, cəhb bərrəsi, ola təhqiqat kamil əncam taba. Vəli, xob, biz o iki öz şəxsi təcrübələrimizdə, mərzlərdə, xəstələrdə görürük nəzərə bu cürdür. Can doktor, üzr istəyirəm. İndi bu qəbizliyin, qara ciyərin yağlanması ilə da bir əlaqəsi var ya, yox? Bəli. Yəni, qəbizli insanlar daha çox. Bəli, bəli. Deyəmirəm ki, qəbizli insanlar da çoxdur. Vəli, qismət yəz dərman qəbizliğin dərmanıdır. Qəbizliyin dərmanıdır. Cinə elə bu qismət bir qismətdir ki, mən ərazim sözlərimin axirində deyəcədim. Neçə dənə qisməti var, yəni bu qərəciyən yağlanmanın, neçə dənə payı dərmanısı var. Ki, biri elə burada ərzəyir, mədənin dərmanıdır. Bəli. Hər xəstə ki, vardır qərəciyən, hətmən cəh mədəsi, qüvarışı dərman olur. Qüvarış dərman olmayınca o dərman olmaz. Bəli.
Biri də qəbizliqdir. Ala quvarış qəbizliqdə düz də ayır qismət yaz quvarış məhsul olur. Bəli, düzdür. Bəli, mücəzzə deyirəm bir xatirə bu ki, əhəmiyyəti ki var idi. Qəbizliq cəh dərman ola. Ta gələcəyən yağlanma. Bəli, çünki buyurduğunuz kimi zəhərlər vücuddan eşiyə çıxmır. Bəli. Belə vəziyyətdə qaraciyəri də təhlükəyə salır. Zəminə bu ki, mərahili paç sazi qaraciyərdə də hətmən gərək Çün məmulən az təriqə mədfu dəf olunur. Bəli. Ona görə qəbizliq olmaya ta bu rahatsızlığı yəni, olan dəf olunur. Yəni, burdunuz o təngiyə adlında mərhələ gərək o mərhələnin keçmiş ola, belə deyil? Bəli. Bəli. Ondan sonra yaxcı bir zətlərdən ki, çox mühümdür, qərəqurutdur. Qərəqurut bu xəstəlikdə çox yaxcı bir zətdir. Piyaz sədi, hala mən türk adım. Bəli, soğan, demək yaşıl soğan. Bəli, bəli. Piyaz sədi belə çox yaxcıdır. Və kərəfs bəli, kərəfs də yaxşıdır. Çox yaxşıdır. Kərəfsi eləyə bilər suyun təhsinlər. Çökünün suyu ilə gündə qalsınlar, həsindən yarım livan, gündə bir livan meyl eləsinlər. Bəli. Bu uzun müddətdə çoxlu bilər. Sağlıqlı adamlar üçün də faydalıdır, deyil, deyil? Əlbəttə o adamlar ki, çağdılar, məsələn, vəzinlər, köhdülər, vəzinlər çoxdur. Onlara topqa çoxlu zad olur ki, kərəfsin tuxumundan da bir ünvanı müərrik, o iki tərlətsin. İstifadə. O da çox tər bədənin rütubətinin dəf olmağında kömək edir. Gəhət diqqət edək ki, gələcəyən yağlanması bir dənə izafə rütubətdir bədəndə. Bəli. Rütubət pis bir izət deyil. Necə ki, uşaqlıqda bədəndə rütubət çox yuxarı olar. Amma rütubət ki, zaiddir və rütubət ki, öz yerində deyil. Bulardır ki, müşkül izət edir və xəstəlik, problem izət edir. Ayrı bir zətlərdən arpa çörəyidir. Arpa çörəyi bu əfradda çox yaxşı ola bilər. Bəzi bir zətlərimiz somaq. Somaq bu əfradda çox yaxşı ola bilər. Gətsinlər, o zaman ki, istəyirlər kebab yesinlər, somaq çox tər istifadə edir.